Salam kanalımızın dəyərli izləyiciləri, əziz müəllimlər, hamımızı xoş gördük. Bu gün sentyabr ayının 13-də sertifikasiyanın növbəti müsahibə prosesində istifadə olunmuş sualları və sualların gözgün izahlarını sizə çatdıracam. Ekrana yaxın əyləşin, diqqətlə dinləyin, başladıq suallarımıza. Birinci sualımız belədir ki, valideyn sizdən şagirdin qiymətini artırmağınızı tələb edərsə, nə edərsiniz? Yəni təqribən sual bu formada verilib, müxtəlif cür verilib. Yəni qiymət tələb edirsə israrlı bir şəkildə, yaxud da ə, qiymətdən narazılıq edib rəhbərliyə bu barədə şikayət bildirirsə, yəni ümumilikdə sualın məğzi budur ki, valideyn qiymətdən narazıdır. Əziz müəllimlər, unutmayaq ki, təhsil alanların Yenidən qiymətləndirməni tələb etmək kimi bir hüquqları var. Əgər valideyin qiymətdən narazılıq edirsə ə, və bu narazılıq rəhbərliyə yazılı bir şəkildə bildirilərək yenidən qiymətləndirmənin təşkil edilməsi mümkündür. Yenidən qiymətləndirmə necə təşkil olunur? Təbii ki, söhbət rəsmi qiymətləndirmə olan summative qiymətləndirmədən gedir, çünki digər qiymətləndirmələr şagird üçün ə risk təşkil etmədiyindən adətən biz o barədə heç bir narazılıqla qarşılaşmırıq. Narazılıq olur rəsmi qiymətləndirmə, summativ qiymətləndirmə barəsində. Təbii ki, şagird üçün yenidən qiymətləndirmə tapşırıqları öncəki tapşırıqlardan fərqli tapşırıqlar olmalıdır, amma yenə də orada çətinlik səviyyəsi qorunub saxlanılmalıdır öncəki tapşırıqlarla. Eyni zamanda da ə, nələri keçmişiksə ona uyğun tapşırıqlardan istifadə etməlik ki, qiymətləndirmənin validlik, uyğunluq prinsipinə də əməl etmiş olaq və ə, şəffaf bir şəkildə şagirdin yenidən qiymətləndirilməsi təşkil edilsin. Yenidən qiymətləndirmədə adətən rəhbərliyin də iştiraçı, yaxud direktor müavininin iştiraçı nəzərdə tutulur və bu formada biz bu ə, narazılığı real qiymətləndirmənin təkrar keçirilməsi ilə aradan qaldıra bilərik. Əsas odur ki, valdeynlərə anlayış göstərək, empatiya qurmağı bacaraq, yəni valideyni razı salmağı bacaraq. Hə, burada sualda bir qiyməti artırmaq, amma təbii ki, süni qiymət artımı heç bir şəkildə bir müəllim tərəfindən ə, yol verilən bir addım deyil. Yəni yalnız və yalnız şagirdlərin öz bilik, bacarıq, potensial səviyyəsinə uyğun real ədalətli, obyektiv, şəffaf qiymətləndirmədən istifadə etməliyik. Bu bizim vəzifə borcumuzdur. Formativ qiymətləndirməni necə keçirirsiniz? Formativ qiymətləndirmə bildiyimiz kimi gündəlik qiymətləndirmədir. Formativ qiymətləndirmənin məqsədi dərsin məqsədinin, yəni təhsil məqsədinin reallaşma səviyyəsini ölçməkdir. Yəni biz gündəlik olaraq bu sualda verə bilər. Elə yerə gəlmişkən bu sualda, bu günün sualıdır. Bir dərslə 45 dəqiqədə akademik dərs saatında şagirdin bilik bacarığa yiyələnməsini necə ölçürsünüz? Yəni bu o deməkdir ki, həmin dərsə məqsədinə şagirdin çatıp çatmadığını siz necə müəyyənləşdirirsiniz? Əlbəttə ki, formativ qiymətləndirmə ilə mən bunu müəyyənləşdirirəm. Formativ qiymətləndirməm dərsə məqsədini ölçməyə xidmət etməlidir. Formativ qiymətləndirmə müxtəlif üsullarla təşkil edilə bilər. Mən burada rubrikdən də istifadə edib meylərlə qiymətləndirmə həyata şey keçirə bilərəm sual-cavab soruğundan istifadə edə bilərəm, müşahidə üsulundan, müzakirə üsulundan, tapşırıq vermə üsulundan, refleksiya üsulundan, yoldaş qiymətləndirməsindən istifadə etməklə qiymətləndirməni təşkil edə bilərəm. Təhsil nəticəsini müəyyənləşdirmək üçün nelərə diqqət yetirmək lazımdır? Təhsil nəticəsi şagirdlərin akademik dərs saatında əldə etdikləri bilik və bacarıqlardır. Yəni bir dərsdə şagird nə aldı, nə öyrəndi? Buna biz təlim nəticəsi deyirik. Bunu necə müəyyənləşdiririk? Əlbəttə ki, yenə də formativ qiymətləndirmə vasitəsilə yoxlama aparırıq ki, qiymətləndirmə təşkil edirik ki, baxaq görək şagirdlər təlim nəticəsinə hansı səviyyədə çatıblar? E, orta səviyyədəmi, yoxsa bütövlükdə təlim nəticəsini əldə etdilər, yoxsa ümumiyyətlə təlim nəticəsinə çatmadılar? Əgər sual belə qoyulsaydı ki, Dərsin məqsədini müəyyənləşdirərkən nəyə diqqət yetirirsiniz? Dərsin məqsədi müəllimin alt standartdan çıxartdığı, həmin dərs üçün şagirdlərin qarşıсына qoyulan hədəfdir. Bu zaman müəllim SMART abreviaturasına diqqət yetirməlidir. Çıxarılan dərs məqsədi aydın, anlaşılır olmalıdır, dəqiq olmalıdır, ölçüləbilən, qiymətləndiriləbilən olmalıdır. Nə çox asan, nə çox çətin olmamalıdır. Real mühitə uyğun olmalıdır. 45 dəqiqə ərzində reallaşan olmalıdır. Şagird mərkəzli olmalıdır. Təkcə biliyi yox, özündə bacarığı da əks etdirməlidir. Yəni idrak taksonomiyasından, dinamik feillərindən biz burada istifadə etməliyik. Bir dərs üçün minimum 1, maksimum 3 dərs məqsədinin müəyyənləşdirilməsi arzuolunandır. Dərsin məqsədi öncədən şagirdlərə bildirilməlidir. Dərsdə iki şagird dalaşarsa, Nə edirsiniz? Bu sualı dünən ayın 12-sində də vermişdilər. Dərsdə ki şagird dalaşırsa, əlbəttə ki, müəllimin ilk işi müdaxilə etmək, həmin şagirdləri ayırmaqdır. Amma bununla bağlı həyata keçirəcəyimiz tədbirləri dərs zamanı yox, dərsdən sonrakı zamanda etməliyik ki, bizim dərsimizin vaxtından getməsin. Şagirdlərin fikri diqqəti dərsdən yayınmasın, öyrənmə prosesinə mane olmayaq. Dərsdən sonra hər bir şagirdlə fərdi söhbət təşkil edirəm. İlk işimiz səbəbi üzə çıxarmaq, səbəbi müəyyənləşdirməkdir ki, nə baş verdi ki, bu şagirdlər dalaşdılar. Səbəb bizə məlum olduqdan sonra həmin şagirdlərin arasındakı konfliktin həll edilməsi istiqamətində mentorluq, fasilitatorluq eləyirik və şagirdlərin öz konfliktlərini, öz aralarındakı münakaşələrini özlərinin həll etməsinə imkan yaradırıq. Ümumilikdə isə lap belə ümumi cavab versək, müəllim proaktiv yanaşma nümayiş etdirib Hələ dərsizin öncəsindən şagirdlərlə müsbət gözlərini və gözləntilərini, gözləntilərini müəyyənləşdirməlidir. Prosedurlarını müəyyənləşdirməlidir. Sinifdə müəyyən nizam-intizamla bağlı qaydalar müəyyənləşməlidir. Və unutularsa, bunlar yenidən şagirdlərə xatırladılmalıdır. Eyni zamanda müəllimdə sinifin idarəçilik bacarığı yüksək olmalıdır, müşahidətçilik bacarığı yüksək olmalıdır. Sinifdə şagirdlər arasındakı münasibətlərin pozitiv istiqamətdə davam etməsi üçün müəllim müxtəlif strategiyalardan istifadə etməlidir. Birgə əməkdaşlığı təmin etmək, birgə öyrənməni təmin etmək, birgə fəaliyyəti təmin etmək, eyni zamanda açıq vaxtlarımızın bir yerdə keçirilməsinə təşkil etmək, şagirdlərin uğurlarının sinifdə vurğulanması, yoldaşları tərəfindən bu uğurlara, bu nailiyyətlərə görə təbrik olunması, Şagirdlər arasında münasibətləri pozitivləşdirən oyun tipli əyləncəli fəaliyyətlərə yer vermək, bax belə halların azalması yaxud da ümumiyyətlə aradan qalxmasına gətirib çıxarır. Bu qran strategiyalarından da istifadə edə bilərik. Həm də ki, vaxtaşırı bizim təşkilat saatlarımız, tərbiyəvi söhbət saatlarımız olur ki, orada da bir-birlərinə münasibətlə bağlı müəyyən mövzular müəyyənləşdirib həmin mövzularda uşaqlarla müzakirələr təşkil edə. Sinif fəlsəfəsi təşkil edə, eyni zamanda da tərbiyəvi söhbətlər təşkil edə bilərik. Metod nədir? Müəllimə təlim metodu nədir? E, təlim metodlarına gəlin diqqət yetirək. Müzakirə metodu var, e, tədqiqat metodumuz var, yaradıcılığı önündə əks etdirən metodumuz var. Ondan sonra əqli hücum metodlarımız var, problemli situasiya metodumuz var. Metod geniş anlayışdır. Üsul isə ondan daha kiçik bir anlayışdır. Məsəl üçün mən dərsimi müzakirə metodu ilə qururamsa, onda interaktiv təlim üsullarından müzakirə iş üsullarından qərarlar ağacıdır, akvariyumdur, sinektikadır, debatdır, Sokrat dialoqu, müzakirə xəttəsə kimi üsullardan istifadə edə bilərəm. Yaxud dərsimi yaradıcı metoddə qururamsa, onda interaktiv təlim üsullarından əşyaların qeyri-adi istifadəsi, cisim hadisələrinin müxtəlif nöqteyi-nəzərdən baxışıdır proqnozlaşdırma kimi üsullardan istifadə edə bilərəm. Bax, bunlar nədir? Metod, üsul arasındakı fərqdir. Dərsdə bir neçə şagird dərsə maraq, diqqət etmirsə, hansı üsuldən istifadə edərsiniz? Elə ola bilər belə bir hal və burada müəllimin edəcəyi iş şagirdi cəlb etməkdir. Ümumiyyətlə kurikulumda diqqət yetirsək, şagirdlərin dərsə cəlb olunması üçün Önemli strategiyalar var ki, o strategiyalardan da biri fiziki fəallıqdır. Həmin şagirdlərin əgər marağı, diqqəti dərslə deyilsə, ümumilikdə deməli dərs şagirdlər üçün axıcı, rəvan deyil, yorucudur, cansıxıcıdır. Şagirdlərin marağını biz təmin edə bilməmişik həmin dərslə. Ola bilər ki, hər hansısa bir fəaliyyət nəticəsində şagirdlərin enerjiləri azalıb, temp aşağı düşüb Bax, bu faktorlar önəmli faktorlardır. Biz onda fiziki fəallıq usulundan istifadə edib bir neçə dəqiqə ərzində şagirdlərnə hər hansısa bir fiziki, ə, nə deyək, fəaliyyətlə məşğul ola bilərik. Bu kiçik idman hərəkətləri ola bilər, bu kiçik oyun tipli bir fəaliyyət ola bilər. Onların diqqətini bucür yenidən dərsə cəlb edib, ən əsası enerjilərini kiçəldə bilərik. Eyni zamanda marağı, diqqəti dərsdə olmayan şagird ola bilsin ki, həmin dərslə öz öyrənmə tərzinə, öz zəka tipinə, yaxud xarakter tipinə, maraq dairəsinə, öyrənmə formasına uyğun nəsə aşkarlaya bilməyib, ona görə də onun diqqəti dərslə də deyil. Biz diferensial təlimdən istifadə edib bütün uşaqların həmin dərslə maraq dairəsinə, öyrənmə tərzini, xarakter tipini, intellekt növünü nəzərə almalıyıq. İntellekt sual-cavablardan sonra məlum oldu ki, bəzi müəllimlər tərəfindən səhv başa düşülür. Müəllimlər elə bilə bilirlər ki, intellekt istedad deməkdir. Xeyr, müəllimlər, e, intellekt şagirdin zəka növüdür. Elə şagird var ki, məntiqi e, tapşırıqlarla, crossword tipli tapşırıqlarla, tapmaca tipli daha yaxşı öyrənir. Bu, məntiqi riyazi intellekt deməkdir. Howard Gardnerin çoxşaxəli intellekt nəzəriyyəsi var pedaqogikada. Ona əsaslanır intellekt ifadəsi istifadə etdiyimiz ifadə. Elə şagird var ki, sözlərlə Şifahi izahla, yazmaqla daha yaxşı öyrənir. Deməli onun intellekti nədir? Verbal lingvistik intellektdir. Elə şagird var ki, başqaları ilə əməkdaşlıq edərək daha yaxşı öyrənir, fəaliyyət göstərir. Deməli o şəxslər arası, eləsi tam tərsində, tək başına işləyərkən daha yaxşı nəticəyə sahib olur. Bu fərddaxili intellektdir. Bağ intellekt istedad demək deyil. Mən çünki sualca belədir. Baxıram ki, e, müəllimlər səhv başa düşürlər. Elə deyirlər, intellekt hansı istedaddır, qabiliyyətdir. Xeyr, intellekt öyrənmə tərzi kimi bir şeydir. Şagirdin zəka növüdür. Yəni onun e, zəkası daha çox hansı istiqamətdə inkişaf edib, onu müəyyənləşdirir. Bəli, ümumi şəkildə qeyd etdiyimiz cavabı verə bilərsiniz ki, diferensial təlimdən istifadə, şagirdlərin enerjisinin yüksəldilməsi, eyni zamanda Müəllim şagirdləri cəlb etmək üçün hansısa bir haşiyə çıxa bilər, tutaq ki, həyatdan hansısa bir təcrübəli bölüşə bilər, həyatdan hansı təcrübə əsasında bir hekayə nəql edə bilər şagirdlərə, yaxud açıq sualla müraciət edə bilər həmin şagirdlərə, ə, eyni zamanda qeyriverbal müraciət eləyə bilər. Bu qeyriverbal müraciət ə, Dərsdə bizim istifadə etdiyimiz cümlədə həmişə şagirdin adının çəkilməsi deyil, öfədə yazdığımız cümlədə adının yazılması ola bilər. Qeyriverbal müraciət hansı hərəkət ola bilər və s. və elə axır. Yazı bacarıqlarını formalaşdıracağınız dərslərdə siz hansı üsuldən istifadə edərsiniz? Yazı bacarıqları ilə bağlı yazı işinin təşkili metodikasına diqqət yetirsək, bir çox üsullar var ki, bu üsullar insert usulu, sink vein usulu, tasa təhlil, ə, daha sonra məntiqi təfəkkürün inkişaf etdirməyin qısa yolu min də deyillər buna. İki hissəli gündəliyin mövzunun ə, təhlilində rolub, tənqidi təfəkkürün inkişafı üçün raft usulu, səbəb-fakt-nəticə usulu, yaxşı-pis usulu, rəngli sahələr usulu istifadə edə biləcəyimiz usullardan da Yazı bacarıqlarını inkişaf etdirmək üçün ümumi yazı növləri var da, bu yazı növləri gəlin diqqət yetirək görək hansı yazı növləridir. İmla, ifadə, inşa, esse, əməli yazılar, rəy inşa. Bax bu kimi yazı növləri var ki, həmin yazı növlərindən Ə, müəyyən bir tapşırıqlar müəyyənləşdirib həmin tapşırıqlarla biz yazı bacaqlarını inkişaf etdirə bilərik. Verilən suallardan biri də budur ki, siz yazı bacaqlarını necə qiymətləndirirsiniz? Yaxud yazıda nəyi qiymətləndirirsiniz? Əlbəttə ki, yazıda arfoqrafik qaydalara riayət etməni, durğu işarələrindən istifadə etməni, dəst xətti, yəni şagirdin əl yazısını, məzmunu, ə, ritorik olaraq strukturu, sonra yazı işindəki ideyanın hansı formada inkişaf etdirildiyini, yəni təşkil olunmanı, məna dəqiqliyini, stilini, stil nədir? Yazışında müəyyən olunmuş formallıq səviyyəsə olma qaydalarına nə dərəcədə əməl olunub, yoxsa əməl olunmayıbdır? Bax bunları biz qiymətləndirə bilərik. Müəllim andı haqqında e, deməli sual verilib. E, şərt elə ki siz müəllim andını orada müəllimlər Əzverbal danış danışasız 2 saniyə müəllimlər Aha. Davam edirik müəllimlər dərsimizə. Deməli son sualımız nə idi? Aha, müəllim andı ilə bağlı bir sualdı. Şərt deyil ki, olduğu kimi siz müəllim andını qarşı tərəfə əzbər bir şəkildə bildirəsiniz. Amma indi şəkildə öz sözünüzlə də ifadə edə bilərsiniz. Müəllim andı bir müəllim ilk dəfə daimi əsaslarla işə qəbul olunanda ə, içlən andı, and içmə mərasimində təntənəli şəkildə dövlət bayrağımız altında, ə, deməli dövlət konstitusiyasına al basmaqla həyata keçirilir. And içmə hər müəllim üçün bircə dəfə təşkil olunur və həmin andın imzalanmış mətni müəllimin şəxsi işində saxlanılır. Və and Azərbaycan Respublikası ilə müəllim arasında açıq hüquqi borc və sədaqət münasibətlərini təsdiq edir. Eyni zamanda gəlin görək and içmənin çərçivəsində nə yer alıb. Azərbaycan Respublikasının konstitusiyasına, qanunlarına riayət edərək, Azərbaycan təhsilinin ənənələrinə sadiq qalacağıma, keyfiyyətli təhsil xidməti göstərəcəyimə, peşəkar fəaliyyət zamanı qeyri-etik davranışım hər hansı bir formasına yol verməyəcəyimə, həmkarlarım, təhsil alanlar, valideynlər İcaz şəxslərlə münasibətləri hörmət, şərəf, ləyaqət əsasında quracağıma, müəllim adını şərəfini uza tutacağıma and içirəm. Bax bu isə and içmənin müəllimlər nəidir? Mətnidir. Daha sonra necə ki sizə öncədən demişdim ki, ibtidai sinifdə pädris olunan bütün siz ə, fənlərin hər birinin məzmun xətlərini bilməlisiz. Deməli dünən sorulmuşdu. Təsviri incəsənətlə musiqinin məzmun xətti. Bu gün müsahibə verən müəllimlərdən də biri bildirdi ki, bəs məndən də ə, texnologiyanın, təsviri incəsənətin musiqinin məzmun xətlərini soruşublar. Ki bizim dərs materiallarımızda mən bunu sizə təqdim etmişdim və dəfələrlə demişdim ki, əzbərləyin soruşulur. Texnologiyanın məzmun xətti, eymal texnologiyaları, texnika elementləri, məşhət mədəniyyəti, qrafika, Təsviri incəsənətin 3 dənə məzmun xətti var. Cəmiyyət və təsviri incəsənət, təsviri və dekorativ yaradıcılıq, dekorativ yaradıcılıq, 3-cüsü isə estetik reaksiyadır. Musiqinin məzmun xətləri də 3-dür. Musiqi aləmi, emosional dəyərləndirmə, musiqi fəaliyyəti. Məzmun xətlərini ardıcıllıqla əzbərləmək mütləqdir. Başqa bir sual veriblər: Hiperaktiv uşaqlarla dərsi necə qurarsınız? Hiperaktiv uşaqlar ə bir qədər davranış pozuntusu olan, daha çox kinestetik fəaliyyəti özündə əks etdirən, belə deyildi, loru dildə sadə deyim. Mən istəyirəm terminlərdən qaçım, kitab cümlələrindən qaçım ki, müəllimlər daha yaxşı yadda saxlasınlar. Yəni sizin üçün sadələşdirirəm mən bu cümlələri. Yəni sadə dildə desək, hiperaktiv uşaqlar dərsdə sabit qalmağı sevməyən, daim hərəkətli olan uşaqlardır əs olarla biz dərsin necə quraq? Yenə də burada differensial təlim bizim köməyimizə çatır. Təbii ki, uşaqların öyrənmə tərzidə, zəka növüdə kinestetikaya uyğun gələcək. Kinestetikanı biz dərsimizdə necə tətbiq edə bilərik? Rollu oyunlarla, simulyasiyalarla, müxtəlif oyun tipli əyləncəli fəaliyyətlərlə, yaxud sinif küncləri ilə, yaxud ə, hər hansısa başqa fərqli bir oyun tipində üsullarla. Sınıfta kiçik vəzifələr var, tutaq ki, lövfənin təmizlənməsidir, yaxud da ə, deməli dəftərlərin paylanılmasıdır. Yəni bununla bağlı prosedurlardan da istifadə eləyə bilərik biz. Eyni zamanda bu kiçik vəzifələri də həmin hiperaktiv uşaqlara tapşıra bilərik. Təbii ki, növbəli şəkildə, bərabər imkanları pozmadan bu həmin uşaqların öz daxili enerjilərini dərsi pozmalarına yox, məs enerjilərini dərs prosesinə, öyrənmə prosesinə dötürməyə gətirib çıxaracağı üçün həmin uşaqların da nizam-intizamı pozmağa çalışmamasını biz müşahidə edəcəyik. Yəni hiperaktivlik ə, elə müəllimlər elə bilirlər ki, bu uşaqlar bilərəkdən bu hərəkətləri edirlər. Bu əsla və qəti sürətdə belə deyil. O uşaqlar istəməyərəkdən, şuurlu bir şəkildə olmadan hiperaktivlik nümayiş etdirirlər və biz bunu başa düşməliyik, anlamalıyıq və uşaqlarla da empatiya qurmağı bacarmalıyıq və kinestetikanı dərsimizdə tətbiq etməyi bacarmalıyıq. Əməkdaşlıq mühiti qurmaq üçün nə edərsiniz? Söhbət şagirdlərin biri-birləri ilə olan əməkdaşlığından gedir, müəllimlər. Deməli, təbii ki, cütlərlə iş formasıdır, qruplarla iş formasıdır bu tipdə müxtəlif bizim istifadə etdiyimiz iş üsullarıdır. Məs əməkdaşlığa xidmət edir. Əməkdaşlıq həm 21-ci əsrdə zəruri bacarıqdır, həm ə, şagirdlər üçün formalaşdıracağımız zəruri səriştələrdən biridir. Əməkdaşlıq bizim kompetensiyalarımızdandır. Yəni müasir dövrdə vacib formalaşdırılmalı olduğumuz bacarıqdır. Adətən əməkdaşlığa meylli olur ekstravert xarakterli şəxsi ə, belə deyək də şəxslər arasız zəka növünə aid olan şagirdlər amma bu o demək deyil ki digər şagirdlər əməkdaşlıqdan kənarda qalmalıdır xeyr biz tədricən digər şagirdlərdə də bu sosial bacarıqları inkişaf etdirmək, formalaşdırmalıyıq Əməkdaşlıq mühiti qurmaq üçün sinifdə birgə öyrənməni təmin etməliyik, şagirdlərin bir-birindən öyrənməsini, bir-birlərinin işinə rəy bildirmələrini, bir-birlərinin işlərini qiymətləndirmələrini təmin etməliyik və az öncə söylədiyim forma üsul metodlarda da yer verməliyik. Ha, hə, bu da soruşulan suallardan biridir, maraqlı bir sualdır ə geniş yayılmış suallardan deyil, təzə bir sualdır. Deyir, Waldorf Steiner metodu yaxud da Waldorf Steiner ə, məktəbi haqqında siz nə bilirsiniz? Bilən varmı bu haqqda? Dəyərli müəllimlər, Waldorf Steiner ə, metodu ilə işləyən məktəblər var ki, dünyada hazırda 500-dən çox belə bir məktəb var və bu məktəblərin özəlliyi nədir? Özəlliyi ondadır ki, Müasir trendlərdən qaçır bu məktəblər. Yəni müasir ə, trendlərdə, müasir İKT vasitələrindən, müasir texnologiyalardan ki, biz hazırda istifadə edirik, bu məktəblərdə tam tərsdir. Ənənəvi Əl metodda istifadə etdiyimiz kimi lövfə, təbaşır, yəni şagidləri nəyisə çap şəklində çıxartdırması, misxələməsi yox, tamamilə əksinə vərəq qələmləndən istifadə etmələri, hər bir şeyi qələmlə və vərəq üzərində yazmaları, bax belə metodlardan istifadə olunur. Həmin məktəblərdə heç bir şəkildə müasir texnologiyalara yer verilmir. Birdən siz elə başa düşərsiz ki, bu məktəblərdə ancaq sosial təbəqə olaraq aşağı təbəqənin yani şagirdləri təhsil alır. Bu heç də belə deyil. Hətta biz statistikalara diqqət yetirsək, mənim belə deyək də, müşahidə edə bilərik ki, ə, böyük biznesmenlərin belə övladlarından belə məktəblərdə təhsil alan uşaqlar var. Yəni ə, həmin məktəblərdən də bir çox görkəmli nümayəndələr məzun olublar ə, və həmin məktəblərin ideyası bundan ibarətdir ki, ə, məqsədi bundan ibarətdir ki, yəni texnologiyaların belə deyək ki necə ki biz bilsiz bu sualı niyə veriblər indi onu da açıqlayacağam. Yəni burada məqsəd ondan ibarətdir ki, müasir trendlər, müasir texnologiyalar olmadan uşaqlarda daha çox bacarıq, daha çox deməli onlarda fəaliyyət formalaşdırmaq mümkündür. Onların bu zaman daha çox istedadını, qabiliyyətini üzə çıxarmaq, inkişaf etdirmək mümkündür. Amma yəni, məktəblərdə əsas ideya bundan ibarətdir. Bu sual da niyə veriblər? Ola bilsin ki, hansısa bir müəllim deyib ki, bizim məktəbdə texnologiya avadanlıqları yoxdur, nə bilim İKT vasitələri yoxdur, ona görə də çox şey eləmək olmur. Komissiya üzvləri də ona görə burnun üstündən belə bir sual veriblər ki, yəni nə olsun texnologiya yoxdur, nə olsun İKT vasitəsi yoxdur. Bu bizim öyrənmizə bəhanə olmalı deyil də. Təhsil şey İKT-dən asılı deyil ki, bəs dünyada bu boyda Waldorf metodundan istifadə edən məktəblər var. Onda onlar nə edənəsə, bizim ən azından bir markerimiz var, təbəşir əvəzinə. Yəni ən azından üst başımız bu deyək ki, təbəşir olmur, markerdən daha çox istifadə. Bəs o məktəblərdə ümumiyyətlə təbəşirlər ləhfədən qədim üsullardan istifadə edirlər. Amma nə olsun, görürsən, orada necə böyük bir şəxsiyyətlər çıxır. Yəni bu sualda mən düşünürəm ki, bəs bu məqsədlə verilib ki, Yəni görüm bənlimin ümumiyyətlə bu barədə məlumatı varmı, yoxsa müəllim elə bilir ki, elə hər şey texnologiya üzərindən qurulmalıdır. Texnologiya yoxdursa o məktəbdə bacarıq formalaşdırmaq olmaz. Texnologiya varsa yalnız bunu formalaşdırmaq olar. Ona görə də bu barədə müəllimin bir növ sanki dünya görüşünü bu sualla yoxlayıblar. Müəllimlər bu qədər verilən suallar, yəni suallar bir də bundan əvvəl paylaşdığım 8-i müsabibədə verilən suallardı. Ayın 11-i müsabibədə verilən suallarla eynilik təşkil elib. Onları artıq kanalımda daxil olub izləyə bilərsiz. Eyni eyni suallardır. Meyar nə deyir, nədən çıxarılır? Təhsil məqsədi nədən çıxarılır? Nə bilim, flan mövzu üçün hansı alt standartı seçmisiniz, hansı məqsədə çıxartmısınız? Məqsəd çıxararkən nəyə diqqət yetirmisiniz? diagnostik necə keçirilir, formativ hansı üsulları var. Bunları öncəki videolarda izah etmişəm deyə o sualları sizin üçün təkrar təqdim etmədim, izah etmədim. Bu gün verilən yeni sualları sizə təqdim etdim. Növbəti günlərdə də müsahibə sualları haqqında məlumatlı olmaq, ən düzgün izahlarını dinləmək istəyirsinizsə, elə indi mənim kanalıma abunə ola bilərsiniz. Bu videonu bəyənin, Əldəronus bütün qruplarda müəllim yoldaşlarınızla paylaşın ki, digər müəllimlər də faydalanabilsinlər, bəhrələnə bilsinlər. Yəni sabahkı müsabiqdə, digər ayın 15-i olan müsabiqdə də bu suallar yenidə verilə bilər, qarşınıza çıxa bilər. Ona görə də nə qədər çox adam izləsə, nə qədər çox müəllim izləsə, bir o qədər çox faydalı olmuş olar. Rəylərinizi yazın videonun aşağısında ki, kanalımız aktivləşsin, videolar daha çox insanın qarşısına çıxsın və bizim bu belə deyək də təmənnasız təşkil etdiyimiz dərslərdən hər kəs vaxtında gözəl bir şəkildə yararlana bilsin. Bəyənməyi də unutmayın. Sağ olun, növbəti videolarda görüşənə qədər.